Günortanız xeyir, əziz tamaşaçılar. Ayrı-bir 24-ün canlı efirində 13-cü saata start veririk. Bugün Ermənistanın Azərbaycana minalanmış ərazilərin xəritələrini verməməsi barədə danışacağıq. Məqsədləri bəllidir. Daha çox insan ölsün, Qarabağda quruculuq işləri geciksin. Amma imzalanan bəyanatlar var, hansı ki sülhün təminatından əgər söhbət gedilirsə, bütün qayda qanunlarla bu xəritələr bizə təhvil verilməlidir. Bəs bu bütün konvensiyaları heçə sayaraq hərbi cinayətlərini davam etdirən Ermənistandan xəritələri necə almaq olar? Biz burada hüquqi yolları, beynəlxalq təşkilatların üzərinə düşən vəzifələri, alternativ yol kimi siyasi təzyiqləri, bütün bunların hamısını dəyərləndirəcəyik və verilişimizin formatı sizə bəllidir. Bilməyənlər üçün bir daha deyim ki, hazırda bizim proqramımız ARB24-ün rəsmi Facebook hesabında da canlı yayımlanır. Əgər siz də müzakirəmizə qoşulmaq istəyirsinizsə, bu mümkündür, suallarınızı yaza bilərsiniz. Ola bilər ki, məsələyə şərh bildirmək istəyirsiniz. Qeyd edin fikirlərinizi, həmin fikirləri mən elə bu studiyadan səsləndirəcəm. Təbii ki, mövzunu qonaqlarımızla, mütəxəssislərlə təhlil eləyəcəyik və onları sizə təqdim etmək istərdim. Belə ki, bu bir saat ərzində bizimlə söhbət edəcək şəxslərdən biri mina mütəxəssisi strateq Ahmet Zəngindir. Eyni zamanda siyasi şərhçi Elxan Şükürlü burada siyasi yollar barədə bizə məlumat verəcək, daha doğrusu şərhlər bildirəcək. Beynəlxalq hüquq üzrə ekspert Turqay Hüseynov isə məsələnin hüquqi tərəflərini danışacaq. Artıq qonaqlarımıza salamlamağın vaxtıdır. Hər birinizi efirimizdə 13-cü saatda xoş gördük, xoş gəlmişsiniz. Hoş bulduk efendim. Ahmet Bey, söhbətimizə gəlin sizinlə başlayaq. Ermənistanda bəzi buna bağlı açıqlamalar olur. Deyirlər ki, bizdə xəritələr yoxdur. Siz bir mina mütəxəssisi kimi məsələyə aydınlıq gətirərdiniz. Belə bir hal mümkündürmü? Reallığa əks etdirə bilərmi ki, bunlar minaları basdırsınlar və bunlarda xəritə olmasın? Efendim, öncəliklə hayırlı yayınlar diliyorum. Azərbaycan halkımıza ve değerli misafirlerinize de en derin saygılarımı sunuyorum. 32 yıl sonra Dağlık Karabağ Savaşı'nın zaferle sonuçlanması bizi sevince boğmuştur. Azerbaycanımız 100 yılın başarısıyla taşlanmıştır. Bu bakımdan tarihte görülmemiş bir başarıya imza atmıştır. Fakat şu anda en büyük problemimiz Azerbaycan'da Dağlık Karabağ'da gerek mayınlar gerekse savaş bölgesi mühimmatlarıyla şu anda 5,5 aydır mücadele etmekteyiz. Şimdi Ermenistan mayın haritaları olsa bile vermez, verse bile bunların hiçbir kıymeti yoktur. Çünkü savaş alanının temizliği, mayınlardan başka olan mühimmatları, mesela kullanımı insanlığa yasak edilmiş, Cenevre Sözleşmesi ile Birleşmiş Milletler'le yasak edilmiş, efendim demet bombaları şu anda kullanılmıştır ve Karabağ bölgesine serpilmiş vaziyettedir. Ki bunlar blaster tipi bu bombalar bir kısmı mayınların dışında antitank ve antipersonel mayınlarının dışında bu bir tuzakları EYP denilen el yapımı bombalar ve blaster tipi ki bunlar çok tehlikeli patlayıcılardır. Bu patlayıcılar ısıyla, sesle, ışıkla, titreşimle, elektromanyetik dalgalarla patlayabilen şu anda blaster tipi bu demet bombaları şu anda Karabağ'da serpilmiş vaziyettedir. Şimdi mayın haritası olsa da olmasa da hiç önemi yoktur. Bizim şu andaki dünyada kullanılan ki benim de şu anda içerisinde bulunduğum International Shinji Üniversitesi Fizik Anabilim Dalı'nda doktorasını yaptığım uzaktan mayın ve patlayıcıları tespit eden sistemler var. Bunlar elektromanyetik dalgalarla nerede patlayıcı varsa yani birer kilometrelik alanda hepsini işaretleyip etkisiz hale getiren uzaktan mayın ve patlayıcıyı tespit sistemleri var. Bunların kullanılması lazım. İkinci olarak da şu anda Geosat denilen uyduda ki bunları şu anda Amerika ve İsrail'in kontrolünde bunlar. Bu Geosat denilen uzaydan bakmak suretiyle hangi yerde patlayıcı ve mayın varsa bunu tespit eden sistemler de var. Yine şu anda Rusların kullandığı, Ermenistan'ın savaşta kullandığı ve bunların GLONASS denilen Rusların uydularıyla kontrol ettikleri ki İskender bombalarını bunlarla kullandılar.
Bu bombaları etkisiz hale getiren GLONASS L1 ve L2 bantı denilen bu frekansları etkisiz hale getirip Ermenistan'ın attığı silahları geri tekrar kendilerine gönderen sistemler mevcut. Yani şunu söylemek istiyorum. Şu anda mayın ve patlayıcı tespitinde dünyada kullanılan birçok yenilikler var. Bunlar terahertz sistemleri de denilen, biraz daha teknik olacak ki bu çalışmaları uluslararası alanda yürüten birkaç kardeşinizden birisiyim ben. Yani uzaktan mayın ve patlayıcıları tespit eden bir patent ve sisteminde sahibiz biz. Şu anda bunlarla patlayıcılar tespit edilebilir. İkinci olarak şu anda kullanımı yasak olan, titreşimle ve sizi gördüğü zaman patlayan blaster tipi demet bombalar ki bunlar insanlık suçudur. Bunları döşedi maalesef. Fransa verdi, İtalya verdi, Almanya verdi, Rusya verdi. Bu mayın ve patlayıcılar şu anda Karabağ'daki savaş bölgesinden çekilen Ermenilerin bizim halkımızın yerleşeceği, Azeri vatandaşlarımızın çiftçilik yapacağı, evlerine yerleşeceği meskun mahallelerde bulunan yerlere serpilerek gitti. Dolayısıyla şimdi dünyada mayını, eğer konu mayınsa problem çok az. Fakat savaş bölgesi temizliği mayın temizliğinden çok daha farklı bir temizlik. Ki bunlar için özel elektromanyetik spektrumlar ve özel teknolojilerin kullanılması lazım. Bizler Türkiye'de Azerbaycan'ın can dostu kardeşleriniz olarak bu göreve hiçbir karşılık beklemeden, yani teknik bilgimizi bu paydaşlarımızla birlikte Azerbaycanlı halkımızın ve kardeşlerimizin istifadesine hiçbir karşılık beklemeden, ticari ve başka kaygılarımız olmadan bunları teknik olarak Azerbaycan'a sunmaya hazırız Türkiye'de. Benimle beraber çalışan bir ekip arkadaşlarım var. Bunlar da fizik mühendisleri var, elektromanyetik spektrum sistemleri var, elektroteknik uzmanları var, mühendis arkadaşlar var. Biz bu bilgileri Azeri kardeşlerimizle ve devletimizle paylaşmaya hazırız. Birincisi bu. İkincisi efendim, şimdi mayın haritaları, Ermenistan'a şu anda mayınları veren ülkeler kimler? Bunları sayalım. 1. Fransa başta. 2. İsrail. 3. Almanya. 4. İtalya. 5. Çin ve Rusya. Bunlar mayınları verirken, anti-tank ve anti-personel mayınlarını verirken, bunlar ki benim bu yazdığım Satmayın isimli bir kitaptır bu. Bu kitap 2010 yılında yazılmıştır. Bu kitapta da bunların hepsinin hangi ülke mayını vermişse bunların bir mantığı vardır ve bu haritaları çözmek için bu haritaların bir teorisi vardır. Bu teorilerden bir tanesini yakaladığınız zaman diğer haritaları çözecek durumda olursunuz. Yani şunu söylemek istiyorum. Yani uydudan tespit, araziden tespit ve şu anda yeni teknolojiler, yani elektromanyetik spektrumlarla mayın ve patlayıcıların tespiti mümkün iken, aynı zamanda eğer önceden döşenmiş, 32 yıldır önceden döşenmiş sınırlarda anti-tank ve anti-personel mayınları varsa, bu mayınları çözecek mantıklar da ve teoriler de var. Bunlar nasıl olur? Bunlar Azerbaycan'da da bir ANAMA isimli bir kuruluşunuz var. Türkiye'den de bu kurumla birlikte ortak çalışan ekipler var. Ve fakat arazideki savaş bölgesindeki mayın temizliği işi başka bir iş. Savaş bölgesinde artık kalan demet bombalar, blast bombalar ve EYP ve BUBİ tuzaklarını temizlemek başka bir iş. Yani şunu söylemek istiyorum. ANAMA ve şu anda mevcut bulunan görev yapan arkadaşlarımız mutlaka bir temizlik yaparlar. Neyle yaparlar? Bunlar affedersiniz mayın köpekleriyle yaparlar. Başka tespitlerle yaparlar. Elde bulunan dedektörlerle yaparlar ama bunlar yeterli değildir. Çünkü insanı gördüğü zaman patlayan mayınlar var. Bunlar Valmara denilen İtalya'nın ve özellikle son teknolojilerin kullanıldığı ki burada Fransa çok büyük destek verdi. Bu patlayıcı ve mayınlar var. Bunları tespit etmek için bir mayın uzmanı olmaktan ziyade bu son teknolojileri yani elektromanyetik spektrumları ve GLONASS denilen Rusların uydusundan çalışan yani Amerika'nın biliyorsunuz GPS
Rusların GLONASS diye bir uydusu var. Bu uydular üzerinden çalışan gerek S-300'ler, gerek İskender bombaları, roketleri, gerek başka teknolojiler bunları kesinlikle önleyecek ve bu uydudan gelen sinyalleri kesip geri tekrar Ermenistan'a gönderecek sistemler mevcut şu anda. Yani bilim şöyle bir şey. Bilim göçmen kuşlara benzer. İtibar görmediği yerden göç eder. Dolayısıyla bu bilimi geliniz bizim söylediğimiz, biz artık ununu elemiş, eleğini asmış emekli asker kardeşleriniz olarak bizim bir ticari kaygımız yok, bir beklentimiz yok. Biz diyoruz ki bizi davet edin, gelelim oradaki arkadaşlarımızla bunları toplantı halinde sunalım, halkımızı bilinçlendirelim. Burada bu mayın temizliğinde en önemli husus şu, mayınlı arazilerin işaretlenmesi bir, yapılacak işlemleri söylüyorum. İki, mayınlı ve tehlikeli alanların parçalara bölünmesi, yani mesela siz bir büyük tehlikeyi parçalara bölerseniz temizlemeniz daha kolay olur. Daha süratli olur. Şimdi bu savaş bizim 44 günde sona erdi ama bu mayın temizleme, patlayıcı temizleme işi 40 sene sürer. Böyle giderse. Ahmet hani Bey, bizim söylediğimiz... Çox dəyərli fikirlər səsləndirirsiniz, geniş şərhlər verirsiniz və irəliyən dəqiqələrdə təbii ki, sizinlə söhbətimizi ilə bu istiqamətdə davam etdirəcəyik ki, hansı texnologiyalardan istifadə edilsə, proses daha tez başa gələ bilər. Amma digər qonaqlarla biz söhbətimizə davam etmək istəyirik, onlar da şərhlərini bildirməlidirlər. Elxan bəy, sizinlə söhbətimizə davam eləyək. Dedik, siyasi məsələləri siz şərh eləyəcəksiniz bizə və son zamanlar, xüsusilə də bu həftə çıxan xəbərlərdə də biz gördük ki, Ermənistan tərəfdən xəritələrin tələb edilməsində kifayət qədər aktivlik var və burada necə düşünürsünüz? Xəritələr təqdim edilmədiyi müddətcə onlara güclü siyasi təzyiqin edilməsi artıq zəruri olacaqmı? Məsələn, Rusiyalı diplomatlar və deputatlar və ekspertlər Ağdama səfər etmişlər ötən gün və orada elə Rusiyalı nümayəndələrdən biri açıqlamasında dedi ki, Rusiya bu istiqamətdə çalışacaq. Elə Rusiyanın burada rolundan və Ermənistana təzyiq metodlarından istifadə etməsindən yola çıxaraq burada hansı şərhləri vermək olar məsələyə? Təşəkkür edirəm. Əhməd bəyə də dəyərli fikirlərinə görə minnətdarlığımı bildirirəm. Hər sahənin mütəxəssisi kimi bu sahənin də mütəxəssislərinin danışmağı, bilgi verməsi çox faydalıdır. Qaldı məsələnin siyasi tərəflərinə. Biz bu mina xəritələri məsələsi sırf siyasi məsələdir. Çünki mina xəritələrinin verilməsi Ermənistanın 10 noyabrda əldə edilən üç tərəfli sazişə nə dərəcədə əməl edəcəyini, nə dərəcədə səmimi olub-olmadığını müəyyən edəcək çox yaxşı bir vasitədir, bir testdir. Biz ancaq görürük ki, Ermənistan tərəfi məqsədli şəkildə, süni şəkildə bu prosesi uzadır. Bu prosesin uzadılması isə təbii ki, tərəflər arasındakı o münasibətlərin gələcəkdə qalıcı sülh sazişinə çevrilməsini əngəlləyir. Azərbaycan dəfələrlə bəyan edib ki, o 10 noyabrda əldə olunan Rusiyanın zəmanəti ilə atəşkəs razılaşmasının bütün müddəalarını icra eləməyə hazırdır və ötən 6 aya yaxın müddət də göstərir ki, bu tərəflərdən yalnız Azərbaycan üzərinə düşən öhdəlikləri yerinə yetirir. Ancaq nə Ermənistan öhdəliklərini yerinə yetirir, nə də 10 noyabrda əldə olunmuş razılaşmanın əsas zəmanətçisi statusunda çıxış edən Rusiya. Biz baxıb onu müşahidə edirik ki, Rusiya xüsusən Ermənistandakı işini tamamlamadığından, xüsusən Ermənistandakı seçkilərdəki marağı səbəbindən prosesi Ermənistanı sıxışdırılması və konkret nəticələrin əldə olunması istiqamətində getməsində maraqlı deyil. Yəni Rusiya, açıq desək, Ermənistana o qədər də təzyiq göstərmir. Ancaq elə hesab edirəm ki, qarşıdakı iyunun 20-sinə dək olan müddət ərzində Rusiya çalışacaq ki, Paşinyan hakimiyyətini 10 noyabr sazişinin icrasını yerinə yetirməyə məcbur eləsin. Buna ciddi səbəblər də var. Dəfələrlə dediyimiz kimi artıq Ermənistan üzərində Qərb-Rusiya savaşı həll edici mərhəliyə daxil olur və xüsusən də 24 apreldə Amerika Birləşmiş Ştatlarının prezidenti Cənab Baydenin erməni soyqırımını tanıması məsələsindən sonra artıq Rusiya başa düşdü ki, Qərb, xüsusən də
Amerika Birleşmiş Ştatları ve Fransa heç bir halda Ermənistanı Rusiyaya güzəştə getmək niyyətində deyil. Və Rusiya onu da yaxşı başa düşür ki, gələcək seçkilərdə Ermənistanda uğur qazanmaq istəyirsə, o həm də Azərbaycandan asılıdır. Konkret desək, əgər Rusiya Paşinyanla qərb yönümlü Paşinyan hakimiyyətinin sıxışdırılmasını istəyirsə, ilk mövqelerine zərbə vurmaq istəyirsə, ilk növbədə bu sazişin icrasını yerinə yetirilməsini Ermənistandan tələb eləməlidir. Və ilk növbədə də minaların xəritələrinin verilməsini mütləq şəkildə təmin etməlidir. Bu xəritələri yoxdur argumenti tutarlı deyil, əsaslı deyil. Hərbidən azacıq anlayışı olan başa düşür ki, bu xəritələr var. Çünki bilirsiniz, Ermənistan daim Azərbaycan tərəfdən hücum gözləyən tərəf olub və o şəxsi heyət baxımından da Ermənistanın əsker ehtiyatı o qədər də çox deyildi və o böyük ərazilərin əksəriyyəti minalanmış sahələrdir. Həm öz şəxsiyyətinin təhlükəsizliyi baxımından, həm də bu hərbinin qaydasıdır. Xüsusən də düzənlik ərazilərin, hücum gözlənilən bütün istiqamətlərin minalanmış olması faktdır. Və təkcə biz 10 noyabrdan üzvləri nə qədər mülki insanımızın artıq həyatını bu minalar ucbatından itirdiyinin şahidiyik. Elə hesab edirəm ki, biz beynəlxalq təşkilatlardan da daha çox hal-hazırda üç tərəfli razılaşmanın əsas zəmanətçisi statusunda çıxış edən Rusiyanın üzərinə getməliyik. Rusiyadan tələb etməliyik ki, o Ermənistanı sövq etsin. Çünki bizim Qarabağda hərbi əməliyyatlarımızın qarşısını alan Rusiya olub. Rusiya Ermənistana o atəşkəs razılaşmasının da müddəalarının yerinə yetirilməsində Putinin imzası var, Rusiyanın öhdəliyi var və Rusiya öhdəliyini yerinə yetirilməlidir və öz qüvvələrini də o sülh məramlı missiyasında yerinə yetirmək istəyirsə, mütləq şəkildə Ermənistana təzyiq etməlidir. Ancaq biz təəssüf ki... Belə bir məsələni qeyd eləyək ki, orada hansı ki sülh məramlılar hazırda fəaliyyət göstərirlər, onlardan da minaya düşüb zərər çəkənlər olub. O xəritələrin Rus sülh məramlılarında olmasına mən inanıram. Çünki... Rus sülh məramlılarında olması məsələsini demirəm. Sadəcə deyirəm ki, yəni özləri də, özlərinin hərbçiləri də zərər çəkir. Bu məsələni də nəzərə almalıdırlar. Prosesi Rusiya özü ləngidir, uzadır. Seçkiyə görə. Açıq desək, seçkiyə görə ləngidir, uzadır. Çünki Rusiya istəsə Ermənistana çox qısa müddətdə, necə ki, 44 gün ərzində müdaxilə etmirdi və yaxud da ki, Paşinyanı təzyiq altında saxlayırdı. Eyni qaydada indi də Rusiya istəsə Paşinyana təzyiq edə bilər. Sadəcə Rusiya Ermənistanda, siz bilirsiniz, bu 44 günlük savaşda Paşinyan əsas məğlubiyyətini Rusiyanın üzərinə yıxır. Və hal-hazırda da Rusiya öz qüvvələrini 20 iyunda yeni parlamentə yerləşdirmək üçün Ermənistan cəmiyyətində anti-Rus ovqatının yaranmaması üçün Ermənistan hakimiyyətini o qədər də sıxışdırmır. Yəni, Paşinyanın əlinə əlavə argument vermək istəmir. Ancaq biz Rusiyadan tələb etməliyik. Siz baxın, İskəndər məsələsi ilə bağlı Azərbaycan hakimiyyəti, konkret olaraq Azərbaycan prezidenti məlum məsələni dilə gətirəndən sonra artıq Rusiyanın sülh məramlılarının fəaliyyətində də bir dönüş yarandığı hiss olunur. Yəni, biz mütləq şəkildə qarşı tərəfə təzyiq mövqeyindən çıxış eləməliyik. Çünki Ermənistan da və onu himayə edənlər də 44 günlük savaş göstərdi ki, yalnız bu dili bilirlər. Elxan bəy, təbii ki, siz də fikirlərinizi səsləndirdiniz və biz verilişimiz AYR24-ün rəsmi Facebook hesabında canlı yayımlanır. Tamaşaçılarımız bəzi şərhlər bildiriblər, sual verənlər də var. Amalia Əliyeva yazır ki, inşallah tez bir zamanda torpaqlarımız minalardan təmizlənər. Digər bir izləyicimiz qeyd edir ki, Ermənistan mina xəritəsini verən deyil, buna məcbur etmək üçün həmlə edilməlidir ki, özü məcbur olsun. Və eyni zamanda Əhməd bəyə təşəkkürü var ki, mina məsələsini çox gözəl başa salır. Belə peşəkarların təcrübəsini öyrənmək lazımdır. Digər bir tamaşaçımız Fariz Əzimovun sualı var ki, Azərbaycan mina təmizlənməsi qarşılığında hansı ölkələrə nələri güzəştə gedə bilər? Əslində, sıralama ilə biz Turqay belə davam etməliyik, amma bu məsələdə İlxan bəy çox qısa istərdim ki, tamaşaçımızın sualına siz şərh eləsiniz və biz verilişimizi davam etdirək. Təşəkkür edirəm tamaşaçımıza da sualı üçün. Mən əvvəldə dedim, bu mina xəritələri Ermənistanın və Rusiyanın üç tərəfli sazişə nə dərəcədə riayət edəcəyini test etmək üçün bizim əlimizdə ciddi vasitədir. Əhməd bəy dedi, biz digər vasitələrdən də istifadə eləyərək o minaları onsuz da gec test təmizləyəcəyik. Ancaq söhbət ondan gedir ki, Ermənistan bu sazişin müddəalarını yerinə yetirmir.
və yerinə yetirməməsi səbəbindən də Azərbaycan, siz görürsünüz onlar nəyi bəhanə eləyir, 10 noyabrdan sonra Azərbaycan tərəfinin ələ keçirdiyi o terrorçu separatçıları əsir adlandıraraq onları geri verilməsini istəyirlər və əlavə bəhanə şərt kimi irəli sürürlər. Bizim də dediyimiz odur ki, Ermənistanı o müddaların yerinə yetirilməsi mütləq şəkildə həm Ermənistana, həm də Rusiyaya təzyiq edilməlidir. Biz bu təzyiq etmədiksə, onlar o xəritələri verməyəcək və xəritənin verilməməsi bir yandan, o bir yandan siz görürsünüz, nəqliyyat kommunikasiya xətlərinin açılması müddəası var, o müddəanı da yerinə yetirmirlər. Siz baxın, orada terrorçu separatçıların çıxarılması şərt kimi qoyulub, o şərti də yerinə yetirmirlər və bütün bunların hamısı da Ermənistandakı seçki ilə və konkret desək bu seçkidə Amerika-Rusiya rəqabəti ilə, Qərb-Rusiya rəqabəti ilə bağlıdır. Təşəkkür edirik Elxan bəy şərhlərinizə görə. Pərviz Osmanov yazır ki, mina təxribatında hər hansı xüsusi məqsəd yoxdur, türk düşmənçiliyidir. Xəritə lazım deyil, bizə xəritə versələr də səhv verəcəklər. Düşünürəm ki, heç bir halda kommunikasiyaları da açmaq olmaz. Elə şərait yaratmaq lazımdır ki, Qarabağdan tamamilə çıxsınlar. 200 ildir bunlarla alınmırsa, demək ki, bundan sonra da alınmayacaq. İki sualım var, beynəlxalq. Hüquq bizə imkan verirmi ki, biz tarixi Zəngəzur torpaqlarına iddia eləyək? Məsələn, burada Rusiyanı beynəlxalq məhkəməyə verməklə. Bu məsələdə Turqay müəllim, bilmirəm, sizin şərhiniz ola bilərmi tamaşaçımızın bu sualına? Daha sonra beynəlxalq hüquq müstəvisində bizim də sizə suallarımız olacaq. Onlardan istəyəcək ki, siz onları da cavablandırasınız. Çox sağ olun. Yəni, bu artıq bu suallar yaranmaqdadır. Yəni Zəngəzur mahalının deməli ötən əsrin əvvəllərində Ermənistan SSR-i yaradılarkən Ermənistan SSR-inin ərazisinə daxil edilməsi təbiidir ki, yəni İrəvan ərazisi deyil, Azərbaycan ərazisi olubdur. Ancaq biz onu nəzərə almalıyıq ki, artıq Azərbaycan Respublikası, o cümlədən Ermənistan Respublikası BMT-yə daxil olarkən, yəni SSR-i sükuta yetirən sonra həmin dövlətlər BMT-yə daxil olarkən onların əraziləri, yəni mövcud əraziləri, inzibati əraziləri, SSR-i devrində olan əraziləri ilə deməli öz subyektliklərini əldə etmişlər və hesab olunur ki, yəni həmin dövlətlərin artıq əraziləri bəllidir. Və Azərbaycan da hər zaman qeyd etdiyi odur ki, yəni Azərbaycan Respublikası həmin ərazilər çərçivəsində, yəni öz suverenliyinin tanınmasını tələb edir. Və hesab edirəm ki, yəni bu hal-hazır ki, devirdə yəni biz öz ərazilərimizi bərpa etməliyik, öz sərhədlərimizi bərkitməliyik və bu artıq sonrakı mərhələlərdə, yəni əgər mübahisə yaranır, çünki Zəngəzurun Ermənistan SSR-inə verilməsi ilə bağlı orada mübahisəli məqamlar mövcuddur. Yəni, tarixi məqamlar mövcuddur və yəqin ki, gələcəkdə o da istisna olunmur ki, həmin məsələlər gündəmə gətirilə bilər. Gündəmə gətirilə bilər. Ancaq hal-hazırda biz yəni, beynəlxalq hüquqa əsas götürərək, hal-hazırda mövcud olan yəni, sərhədlər çərçivəsində öz suverenliyimizi bərpa edilməsini tam yekunlaşdırmalıyıq və sonrakı məqamda artıq təbiidir ki, Azərbaycanla Ermənistan arasında diplomatik əlaqə yoxdur. Və bu dövlətlərin bir-birinin ərazilərinin tanınması məsələsi gündəmə gələcəkdir. Və həmin o yəni həmin devir zaman çatanda artıq bu məsələlər də ola bilsin ki, hansısa bir müstəvidə gündəmə gətirilə bilər. Deməli, Fazil Türkoğlu Turancı adlı istifadəçi, izləyicimiz daha doğrusu yazıb ki, necə ki Qarabağı vermirdilər, biz məcburən aldıq, eləcə də indi minaların xəritələrini zorla almalıyıq. Və Turqay bəy, bizim demişdim sizə, bizim də suallarımız var. Bir məsələ diqqətimizi çəkdi bu həftə. BMT-nin açıqlamaları ilə bağlı ki, Azərbaycanla Ermənistan arasında sırf vasitəçilik edilməsinə bağlı, mina xəritələri ilə bağlı daha doğrusu. Onların hansısa rolu ola bilərmi və hüquqi müstəvidə biz bugün tam olaraq kimə və hara müraciət etsək, deyə bilərik ki, bizə geri dönüşlər müsbət ola bilər. Hansısa məqamda artıq xəritələrin Azərbaycana təhvil verilməsi hüquqi yolla təmin edilə bilər. Bilirsiniz, məndən əvvəl çıxış edən bizim qonaqlar da onu qeyd etdi. Həmin o xəritələrin verilib və verilməməsi, həmin xəritələrin onlarda olması və ya onlara mina satan dövlətlərdə olması məsələsi. Yəni, bu, mən hüquqi nöqtəyə nəzərdən yanaşardım ki, ümumiyyətlə, burada əsas məqam nədir? Əsas məqam odur ki, Ermənistan bu gündə beynəlxalq hüququ inkar etməkdə davam edir.
Yəni məsələ xəritələrin verilib verilməməsi, kimdə olub olmaması, mövcuddurmu, mövcud deyilmi? Əsas məsələ nədir? Beynəlxalq hüquqa hörmətlə yanaşmaqdır. Və devir də göstərdi ki, 30 illə yaxın devirdə Ermənistan ümumiyyətlə beynəlxalq hüquqa saymamazlıqla yanaşdı. Bu da nədən irəli gəldi? Bu da ondan irəli gəldir ki, Ermənistan bu 30 ildə cəzasız qaldı. Heç bir cəza tətbiq edilmədi. Ancaq biz xatırladaq. Sonuncu Azərbaycan deməli ərazilərinin işğalı ilə bağlı 884 saylı BMT Təhlükəsiz Şurasının qərarı var. Qərarda nə qeyd olunur? Bir mənalı yazır. Yazır ki, BMT-nin baş katibinə və digər səlahiyyətli beynəlxalq təşkilatlara müraciət edilərək xahiş mi və təhdidlə yanaşmaqla həmin o qurumlardan işğal edilmiş ərazilərdən qovulmuş məcburi köçkünlərin geri qaytarılmasını şərəflə və təhlükəsizliyini təmin etməklə təmin etsinlər. Yəni bu müraciət artıq 1993-cü ildə olunubdur. Təəssüflər olsun ki, bu 30 ilə yaxın devirdə BMT və digər səlahiyyətli təşkilatlar bu məsələyə yəni ciddi yanaşmadı. Ermənistan yenə cəzasız qaldı. Axı bu 93-cü ildə qərar verilib ki, həmin ərazidən qovulmuş şəxslər həmin ərazilərə şərəflə və təhlükəsizlik şəraitdə qayıtması təmin edilməlidir. Ancaq biz nə görürük? Bugün Ermənistan həmin ərazilərə əhalinin qayıtmasını istəmir. Bugün həmin əraziyə azərbaycanlıların geri dönməsini arzulamır. Bu baxımdan da doğrudan da doğru qeyd olunur. Yəni biz bugün əmin ola bilməliyik ki, onların bizə təqdim etdiyi xəritələr düzgün olacaqdır. Yəni biz sadəcə burada məsələ nədir? Ermənistanın beynəlxalq hüquqa hörmətlə yanaşması. Bugün Ermənistan beynəlxalq hüququ inkar edir. Axı maraqlısı odur ki, Ermənistan hansı səlahiyyətə malik bir dövlətdir ki, beynəlxalq təşkilatlar, BMT bunların qarşısında aciz qalıbdır. Yəni, qəbul edilmiş qərarların icrası belə 30 il ərzində həyata keçirilməmişdir. Yəni, bizi Azərbaycanı narahat edən budur. Yəni, biz Ermənistanın o hərəkətlərini edəcək qərarlara malikik. Bugün 4 dənə BMT Təhlükəsiz Şurasının qərarı var, Avropa Şurasının qərarı var, Avropa İttifaqının müvafiq qurumlarının qərarı var. Ancaq hansı icra olunur? Heç biri. Yəni, bugün biz Azərbaycan 44 günlük müharibədə həmin o 4 qətnamənin müəyyən bir şərtlərini özü icra etdi. Ancaq orada digər şərtlər də var. Axı, onlar niyə icra olunmur? Yəni, bugün əgər BMT Azərbaycana dəstək vermək istəyirsə, onda artıq təsir etsin və Ermənistana təsir edilməlidir ki, bəli, həmin şəxslər, məcburi köçkünlər həmin əraziyə qayıtmalıdır. Necə qayıtmalıdır? Şərəflə və təhlükəsizlik şəraitdə. Şərəflə nə deməkdir? Yəni, bugün mən gəlirəm, mənim yaşayış məntəqəmdə bir salamat bina yoxdur. Niyə Ermənistana heç kim təzyiq etmir? Axı bu beynəlxalq qərarlar var. Sadəcə onları icra eləmək lazımdır. Bugün sadə bir belə deyək beynəlxalq təşkilatın xırda bir təzyiqi Ermənistan qarşısında. Yəni onların icra etməsinə məcbur etməlidir. Biz heç nə istəmirik. Biz deyirik ki, mövcud olan qərarları icra edin. Və hesab edirəm ki, bugün də Ermənistanın özünü bir daha yekunlaşdıraraq demək istəyirəm ki, Ermənistanın bugün özünü bu cür aparılması, yəni beynəlxalq hüququ inkar etməsi, beynəlxalq hüququ hörməsizlə yanaşması, bunlar hamısı tək Azərbaycana təhdid deyil. Mən hesab edirəm ki, bugün bu hərəkətlər Ermənistan tərəfindən ümumiyyətlə beynəlxalq təhlükəsizliyə təhdiddir. Beynəlxalq hüquqa hörməsizlikdir. Yəni bu belə ifadə olunmalıdır. Təşəkkür edirik Turqay bəy. Ahmet bəy, sizinlə davam edəyək söhbətimizə. Girişdə çox maraqlı şərhlər verdiniz. Minaların təmizlənməsi ilə bağlı hansı texnologiyalardan istifadə edilsə daha yaxşı nəticələr əldə edilə bilər. Bu barədə fikirləriniz oldu. İndi belə bir sual ünvanlamaq istəyirəm ki, sizə ən real görünən mənzərə nədən ibarətdir? Nə vaxta qədər minalardan təmizləmə
prosesi artıq yekunlaşa bilər və ərazinin sahəsi barədə kifayət qədər düşünürəm ki, məlumatınız var. Burada bütün gücümüzü səfərbər edərək, bütün texnoloji avadanlıqları yığaraq nə vaxta qədər prosesi yekunlaşdıra bilərik? Efendim, teşekkür ediyorum. Diğer uzmanlar da kendi alanlarında çok güzel bilgiler verdiler. Bir kere Ermenistan haritaları vermeyecek. Bunu bir kere bilelim. Düşman hiçbir zaman dostluk yapmaz. Yani bunu bilelim. Ermenistan harita vermeyecek. Vermediği zaman biz ne yapabiliriz onu söyleyeceğim. Şimdi bizim Dağlık Karabağ'ımızın yüz ölçümü 18 bin kilometre kare. Doğru mu efendim? Karabağ'ın nüfusu da nüfusu diyorum, yüz ölçümü. Dağlık Karabağ'ın yüz ölçümü 18 bin kilometre kare. Doğru mu efendim? Belli belli. Doğru. Karabağ'ında 4392 kilometre kare. Şimdi biz yeni ve mevcut teknolojilerle 2 senede bu alanı temizleriz. Gerek mayınlar, antitank, antipersonel mayınları, ki bunlar sadece haritalar mayınlarla ilgilidir. Bu bölgede sadece efendim haritalı olan mayınlar değil, araziye serptikleri blaster tipi serpme patlayıcılar var. Bunlar sensörlerle patlıyorlar. Şu anda dünyada kullanılan mevcut teknolojiler, burada açıklayamayacağım. Fakat devletimiz, Azerbaycan Başkanımız, Sayın İlham Aliyev ve ekibi beni davet ettiği zaman kendilerine izah edeceğim bazı gizli olan bilgileri kendileriyle paylaşabilirim. Şu anda mevcut söyleyeceğim şeyler, 2 senede biz bu alanı temizleyip Azerbaycan halkımızın ve milletimizin hizmetine sunacak teknolojiye sahibiz. Bunların bir tanesi uzaktan elektromanyetik spektrumlarla uzaktan mayın tespiti ve iması. İki uydular vasıtasıyla GLONASS, GPS ve diğer uydular vasıtasıyla tespit edilecek ve yok edilecek sistemlerle 2 senede bu alanların tamamı temizlenir, yeni teknolojilere göre halkımızın hizmetine verilir. Ahmet Şimdi Bey, bəs şey haritalar yok. Olarsa bu nə vaxta başa gələ bilər? Müddət haritanın, daha azalar? Haritanın hiç önemi yok. Məsələn, əlimizdə deyirsiniz ki, yeni bu teknologiyalar da istifadə etsək, haradasa 2 ilə əhatə eləyə bilər. Amma düşünək ki, məsələn, əlimizdə xəritə var. Xəritə varsa bəs, efendim, olsa əgər. Efendim, şu anda bakın, Anamanın sizin milli kuruluşunuz olan Anamanın temizliği, mayın temizliği işi başka bir şey. Ama Dağlık Karabağ'daki şu anda bulunan savaş alanı temizliği başka bir şey. Yani bu ikisini birbirinden ayırt etmemiz lazım. Yani şunu söylemek istiyorum. Bu bölgenin tamamı, yani 18 bin kilometre karelik alan tamamı 2 senede temizlenir. Tertemiz yapılır, halkımızın istifadesine verilir. Bunlar devletimiz davet ettiği zaman özel konuşacağımız şeyler. İki, haritaların hiçbir önemi yok. Şimdi bakınız, Türkiye'de Suriye sınırında 910 kilometrelik alanda mayın ve patlayıcılar var, mayınlar var. Şimdi burada haritalar 1956 yılında döşenmiş bu mayınlar. Bunlar oradaki doğal yabani hayvanların takılmasıyla bir kısmı onlarla patlamış. Bir kısmı sellerle ve yağmurla yok edilmiş, yer değiştirilmiş. Bir kısmı Güney Anadolu'da fay hattıyla, deprem bölgesiyle yer değiştirmiş. Yani mayınları siz belli bir haritada ve mantıkta döşeseniz bile oradaki yabani hayvanlar, seller, depremler, başka şeyler, yani başka türlü fonksiyonlar oradaki mayın haritasını etkisiz hale getirir. Kaldı ki hani bizde bir atasözü var, Türk atasözü. Efendim, sana senden gelir bir işte yardım lazımsa, ümidin kes gayrıdan imdat lazımsa. Yani siz kendi işimizi, kendi göbeğimizi kendimizin kesmesi lazım. Bu da çok basit yöntemlerle yapılacak işler. Yani şunu söylemek istiyorum. Ermenistan haritaları verse bile onlara mayınları tedarik eden kişiler şu şekilde döşeyin dese bile, ki bunların biz kitaplarını yazdık 2010 yılında, dese bile bunların hiçbir önemi yoktur. Ancak harita zamanı kısaltmaz.
Dolayısıyla yer değiştirmiştir. Bunların bir kısmı yabani hayvanlarla patlamıştır. Bir kısmı da şu anda bizim konuştuğumuz şey sınırlarda döşeli, harp olmadan, savaş olmadan döşeli mayınlar değil. Harpten sonraki mühimmatın temizlenmesi. Yani bu ikisi çok farklı şeyler. Şunu söylemek istiyorum. Bakınız, dünyada kullanılan yeni teknolojiler var. Biz savaşın başladığı gün İstanbul Başkonsolosluğu'na giderek müracaat ettik. Dedik ki biz bir grup arkadaşız, bu konuda uzmanız. Gerek dronları düşürmede, elektromanyetik spektrumda, gerekse mayında bizi Azerbaycan ordusuna savaşa alın. Biz hiçbir şey beklemiyoruz, hiçbir beklentimiz yok. İstanbul Başkonsolosluğu'na ilk defa dilekçeyi savaşa bizi alın diyen kardeşinizim ben. Kimse bizi davet etmedi. Şunu söylemek istiyorum. Biz kendimize iş aramıyoruz. Yeni teknolojiler var. Bunların çok detaylı olarak hükümet kanalında ve devletimizle görüşülmesi lazım. Anama Türkiye'deki giden ekipler ve başka fonksiyonlar bir araya gelerek yeni teknolojileri kullanmamız lazım. Bunu yaparsak oradaki mayın ve mühimmat temizliği 2 senede biter. 2 sene sonra halkımız yerine yerleşir. Teşekkür ederim Ahmet Bey, etraflı şerhler verdiğinizə görə bu məsələdə də və izləyicimiz Mələk xanım yazır ki, inandırıcı deyil ki, Ermənistan xəritə versin, versə də düzgün versin, nəyinə lazımdır ki? Çünki bilir ki, xəritə olmadan neçə illərə həmin ərazi təmizlənəcək və o vaxta qədər də istəməsək də itkilərimiz olacaq. Lap bütün dünya məcbur etsin, yeni xəritələrə düzgün verməyəcəklər, çünki bu milləti tanımasaq başqa cür düşünməyə dəyərdi deyə tamaşaçımız qeyd eləyib və sizinlə davam eləyək Elxan bəy söhbətimizə. Hani bu sözü tamamlayacağım. Bəli, bəli, çox özür. Tamamlayın, buyurun, tamamlayın, biz Elxan bəyə keçək. Buyurun. Şunu kimsə unutmasın. Düşman efendim uyur, Ermənistan uyumaz. Savaşa hazır olmamız lazım. Hiçbir zaman rehavete kapılmamamız lazım. Bu başarının sarhoşluğunu yaşamamamız lazım. Şu anda su uyur, Ermeni uyumaz. Dolayısıyla yeni bir savaşa, yeni bir harekata hazır olmamız lazım. Bəli, İlxan bəy, sözü sizə ötürürük. Biraz da ATƏT-in Minsk qrupunun üzvlərindən danışaq. Hansı ki, onlar 30 illik işğal dövrü ərzində öz fəaliyyətsizliyi ilə seçilirdilər və biz vətən müharibəsində qələbə qazanandan sonra 1-2 bəyanat veriblər yoxsa yox. Bu da sanki hardasa öz uzun müddətli fəaliyyətsizliklərini kompensasiya etmək üçünmü deyək, yoxsa nə üçün də özləri də bilmirlər heç. İndiki məqamda bəs onlar hansısa rolu oynaya bilərlər mi bu proseslərdə? Xəritələrin verilməsindən biz danışırıq. Ermənistana təzyiq baxımından, düzü Rusiya məsələsini biz qeyd etdik. Digər həmsədr olan dövlətlər, ölkələr də var. Hansı ki, bəzi siyasi şərhçilər hətta onlardan birinin, məsələn, Fransanın dəyişdirilməsinin, digər ölkələrin ölkəyə, məsələn, dəyişdirilməsini də gündəmə gətirirlər. Nə düşünürsünüz bu barədə siz? Təşəkkür edirəm. ATƏT-in Minsk qrupunu yenidən fəallaşdırmaq, ölü quruma çevrilmiş bu təsisatı yenidən dirçəltmək daha çox Qərbin və Ermənistanın maraqlarına uyğundur. 44 günlük savaş göstərdi ki, artıq bu münaqişənin həllində yeni bir format yaranıb. Bu da Rusiya və Türkiyənin iştirakı ilə, fəal iştirakı ilə və Ermənistan-Azərbaycan, yəni dörtlü bir yeni bir müstəvi yaranıb. Yəni, uzun illər ATƏT-in Minsk qrupunun bizə nə təşrif etdiyi də bəlli idi. Sizin efirdə də qeyd etmişdik, sonuncu dəfə ATƏT-in Minsk qrupunun xətti ilə tərəflərə təşrif olunan 2018-ci ilin yanvarın 18-də Krakov sənədidir. Krakovda təqdim olunub tərəflərə və hal-hazırda bizim Azərbaycan ordusunun da icra etdiyi faktik olaraq həmin sənəd olub. Orada Ermənistana təşrif olunurdu ki, Dağlıq Qarabağ ətrafında işğal etdiyi o 7 rayonu boşaltmalıdır. Ancaq təəssüf ki, Ermənistan ondan sonra Dağlıq Qarabağda orada konkret səs verməni, referendumun keçilməsi tövsiyəsi də vardı. Yəni, o təşrif olunan ATƏT-in Minsk qrupunun sənədləri həmişə Ermənistanın lehinə olub. Ancaq Ermənistan tərəfi, xüsusən də Paşinyan hakimiyyətə gələndən sonra ATƏT-in Minsk qrupunun təşrif etdiyi bütün sənədlərdən imtina mövqeyi tutdu. Hətta əvvəlki formatı dəyişməyə də cəhd göstərdi. Bunlar razılaşmadılar. Razılaşmayandan sonra da onların əks hücum əməliyyatlarına cavab olaraq Azərbaycan ordusu
cavab tədbirləri keçdi və artıq o 7, hansı ki ATƏT-in sənədlərində təklif olunan 7 rayon artıq Azərbaycan Silahlı Qüvvələrinin nəzarətindədir. Özür dilerim, indi ATƏT-in bizə təklif edəcəyi nə var ki? ATƏT-in yenidən Minsk qrupunun həm sədrlərindən 3 ölkədən ikisi Amerikanın və Fransanın biz 44 günlük savaş müddətindədir. Elə də 10 noyabr sənədindən sonra çox fəal şəkildə Ermənistanın müdafiə mövqeyini müşahidə edir. Belə biləsiniz ki, onlar heç də Rusiyanın bölgəyə sülh məramlı kimi tək başına gəlməsini istəmirdilər. Baxın, noyabrda Cenevrə görüşü ərəfəsi Amerika Milli Təhlükəsizlik Məsələləri üzrə müşavir cənab O'Brien'in məşhur bəyanatı olmuşdu. Onlar açıq eyham vurdular ki, Rusiyanın bölgəyə sülh məramlı kimi tək başına gəlməsini istəmirlər və 4 ölkəni təklif elədilər. İkisi NATO üzvü, ikisi bir tərəf, Skandinaviya ölkələri, Danimarka, Norveç, İsveç və Finlandiyanı təklif eləmişdi. Yəni, söhbət ondan gedir ki, indi ATƏT-in Minsk qrupunun yenidən bu münaqişədə həll edəcəyi bir şey yoxdur. Onlar sadəcə əldə olunmuş Rusiyanın zəmanəti ilə, eyni zamanda Türkiyənin də fəal iştirakı ilə, bilirsiniz ki, artıq atəşkəsə nəzarət missiyası Türkiyə və Rusiyanın monitoringi altındadır və artıq ATƏT bu münaqişənin Minsk qrupu davamlı əldə olunmuş atəşkəs razılaşmasının qalıcı sülh sazişinə çevrilməsini istəyirsə, yaranmış yeni reallıqlara uyğun Ermənistanı əldə olunmuş atəşkəs razılaşmasının müddəalarını yerinə yetirməyə vadar etməlidir. Ancaq biz təəssüf ki, bunu görmürük. Əksinə, biz qərb ölkə, xüsusən Amerikanın və Fransanın o 44 gün ərzində yaranmış anti-qərb ittifaqını dağıtmağa daha çox meyilli olduğunu görürük. Söhbət burada Rusiya ilə Türkiyənin münasibətlərinin kəskinləşməsindən, gərginləşdirmək cəhdindən gedir. Eyni zamanda süni şəkildə bu prosesin uzadılmasından gedir. Əgər onlar doğrudan da bu münaqişənin həllinə töhfə vermək istəyirlərsə, hal-hazırdakı reallıqlarla barışmalıdırlar və onlar bundan sonra necə edək ki, qalıcı o 10 noyabr sənədi əsas götürülməklə qalıcı sülh sənədinin əldə olunmasına çalışılmalıdır. Ancaq təəssüf ki, biz bunu müşahidə etmirik. Əksinə, həm Amerika, həm də Fransa tərəfdən Ermənistandakı qərb yönümlü qüvvələrin dəstəklənməsi prosesini görürük. Onlar hələ də bu münaqişəsinin bitməyində maraqlı olduqlarını ifadə etmirlər. Təşəkkür edirik Elxan bəy sizə. Turqay bəy sizinlə davam eləyək biz söhbətimizə. Burada biraz da hüquqi müstəvidə dəyərləndirmə apararkən əslində cəza mexanizmlərindən də danışmağı istərdik. Bugünkü məqamda biz deyirik, indi xəritələri təqdim etmirlər və tamaşaçılarımız hətta öz fikirlərini səsləndirirlər ki, çox insanda inam yoxdur ki, onlar xəritəni versinlər və yaxud versələr də o xəritələri doğru təqdim etməyəcəklər. Bu da başqa bir artıq prosesin başlanmasıdır bizim üçün. Bu proseslərin gedişatında biz Ermənistanın hansısa cəza mexanizmlərindən cəzalandırılmasını müşahidə edə biləcəyikmi? Lap indiki məqamda olmasın, bir neçə ildən sonra olsun. Hansı ki deyirik ki, haqq və hüquq mübarizəmizi biz davam etdiririk. Nəticəni nə vaxt görə bilərik məsələn? Doğrudur, çox düzgün qeyd etdiniz. Ümumiyyətlə bir daha ona qayıdım ki, yəni xəritələrin verilib-verilməməsi artıq Ermənistanın beynəlxalq öhdəliklərə riayət edib-etməməsini ifadə edir. Yəni, bugün Ermənistan o xəritələrin ola bilsin, Əhməd bəy də qeyd etdi. Yəni, onun heç bir bizə mənası yoxdur və biz ona etibar edə bilmərik ki, həmin xəritələri əldə edərkən biz öz məqsədlərimizə çatacaq, həmin əraziləri tam olaraq təmizləyə biləcəyik. Biz bugün dünya ictimaiyyəti onu tələb edirik, onu xahiş edirik ki, yəni, bugün Ermənistan məsuliyyətə cəlb olunmalıdır. Ermənistan cəzasız qalmamalıdır. Xəritə də bunların bir, belə deyək, bir öhdəliyi də odur ki, yəni bugün onlar bu məsələyə də belə deyək, inkar edirlər. Bu məsələdə də heç kimi, yəni heç bir beynəlxalq öhdəliklərə belə riayət etmək fikrində deyillər. Yəni bizim əsas məsələmiz budur. Yəni biz dünyaya göstəririk ki, Ermənistan bu məsələdə də yenə də beynəlxalq hüquqa hörmətsiz yanaşır. Digər məsələ isə bəli, Ermənistanın cəzasız qalması bugün bu hadisələrin baş verməsinə səbəb olubdur. Və bizim əsas işimiz, yəni bugün hüquqşünasların əsas işimiz, belə deyək bizim, bu müstəvidə işləri daha da dərinləşdirmək və Ermənistanın məsuliyyətə cəlb edilməsinlə bağlı bütün beynəlxalq imkanlardan istifadə etmək. Yəni bizim əsas məsələmiz, bugün qarşımızda duran məsələ budur. Və Əhməd bəy qeyd etdiyi kimi, yəni savaş qurtarmayıb.
Yəni biz Ermənistan savaş o zaman qutaracaq ki, Ermənistan beynəlxalq məsuliyyətə cəlb olunacaqdır. Baxın, eyni deməli münaqişədir. Keçmiş Yuqoslaviya ərazisi və postsovet məkanında Azərbaycan ərazisinin işğal edilməsi. Eyni deməli vaxtda başlamış, eyni belə deyək o ssenari ilə davam etmiş və baxın, Yuqoslaviya hadisələrində cəhamı cəzalandırıldı. Bütün deməli bu işdə cinayət törətmiş şəxslər hamısı məsuliyyətə cəlb olundu. Ancaq Ermənistəndə nə oldu? Heç kim cəza, yəni bir belə cəza belə tətbiq edilmədi. Və ona görə də bizim əsas qarşımızda duran məsələ Ermənistanı məsuliyyətə cəlb etmək istənilən bir müstəvidə. Yəni bu olacaq Avropa İnsan Hüquqları Məhkəməsi müstəvisində, bu olacaq BMT-nin müvafiq institusiyaları çərçivəsində müstəvidə. Yəni biz bütün bu imkanlardan faydalanmalıyıq. Ancaq ilk növbədə cənab prezident qeyd etdiyi kimi biz hal-hazırda qiymətləndirmə işləri getməlidir. Yəni tam qiymətləndirmə aparılmalıdır və artıq bu qiymətləndirmə başa çatdıqdan sonra biz hansı müstəvidə Ermənistanı məsuliyyətə cəlb etmək imkanlarını öyrənməliyik və həmin müstəvilərdən faydalanaraq Ermənistanı beynəlxalq məsuliyyətə cəlb etməkdə öz imkanlarımızı əsirgəməməliyik. Yəni əsas bizim çünki bu hadisələrdən sonra da Ermənistan cəzasız qalsa, yəni bunun davamı olacaqdır. Ona görə Ermənistan tarixdə hansısa artıq məqamı çatıbdır. Yəni bunların bu 200 ildə törətdiyi cinayətlər, davamlı cinayətlər cəzasız qaldığına görə biz bunların hamısını bugün yaşayırıq, 21-ci əsrdə yaşayırıq. Ona görə Ermənistanın cəzalanması artıq beynəlxalq təhlükəsizliyə də bir yüngüllük gətirəcəkdir. Yəni artıq hamı bəlli olacaq ki, bəli, beynəlxalq öhdəliyini icra etməyən, beynəlxalq cinayətləri törədənlər də cəzasız qalmır. Biz buna nail olmaqda israrlı olmalıyıq. Təşəkkür edirik sizə Turqay bəy və yenidən Əhməd bəyə sözü ötürürük. Əhməd bəy, zaman-zaman biz hərbi ekspertlərlə də danışanda, həm söhbət olanda onlar deyirlər ki, məsələn, dünya təcrübəsində də bu görülüb ki, bir ölkədə əgər belə bir hal yaşanıbsa, münaqişəli bir ərazi olubsa, daha sonra bu həllini tapıbsa, bu prosesdə, məsələn, qarşı tərəfdə mina təmizləmə prosesində iştirak edir. Doğrudur, bu Azərbaycan torpaqları idi, bu hər kəsə məlum idi, burada bir işğal prosesi var idi, amma 44 günlük müharibə gerçəkləşdi və Azərbaycan həm hərbi, həm də diplomatik sferada özünü qələbəsini nümayiş etdirdi. Artıq sülh prosesi istiqamətində bir sıra bəyanatlar da imzalandı. Bu məqamdan sonra biz xəritələrdən danışırıq, amma bir işin digər tərəfində də bir məsələ var ki, məsələn, Ermənistan özü də əslində gəlib bu mina təmizləmə prosesində iştirak etməlidir. Efendim, ben de yine tekrar ediyorum. Ermənistan hiçbir zaman bize dost olmayacak. Ne Azerbaycan'a ne Türkiye'ye. Bakın Amerika bile bize şu sözde Ermeni soykırımını Ermenistan'ın Azerbaycan'daki yenilgisine bağlayarak getirdiler bize soykırım yalanını önümüze sürdüler. Gerçi onun da cevabını vereceğiz. Bakın şimdi haritalarla ilgili bir ilave daha yapmak istiyorum. Şimdi normal 32 senelik işgalde döşenen mayınlar tamam bir haritaya bağlı olabilir belki. Ben onu iddia ediyorum. Fakat bu demet bombaları serptiler tam savaş başladığı zaman. Fransa verdi, İtalya verdi, Rusya verdi, Çin verdi. Bakın bu elimde gördüğünüz bu demet bombanın başlığı. Bakın bu ne taraftan insanı görürse 100 metreden patlıyor. Yani mayın haritasıyla alakası yok bunların. Bakın gördünüz mü? Bu hangi tarafa çevirirseniz çevirin, bu tam toprağın üstünde duruyor. Ve bu bir ipe bağlı. Tökez teli deriz. Ayağı ipe takıldığı zaman gelen kişinin, çiftçinin patlıyor. Bu blaster tipi sensörlü bombalar. Bunlara Valmara, İtalyan bombaları da denir. Bunu uzmanları çok iyi bilir. Dolayısıyla yani bu mayınlarla, mayın haritasıyla alakası olmayan araziye serpilmiş böyle savaş bölgesinde blaster demet bombaları var. Bunların haritayla alakası yok bir. İki, şimdi deniyor ki bazı uzmanlar ağır iş makinelerinin ucuna bir şey bağlayalım. O giderek mayını patlatsın, arazi temizlensin.
Eğer mayın bir yerde patlarsa arazinin de florasını, toprağın habitatını ve toprağın endemik yapısını bozarak oranın tekrar yeniden tarıma kullanılmasına mani oluyor. Kirletiyor toprağı yani. Orada 70 sene toprak ot bitmez artık. Dolayısıyla patlatarak temizlemek de bir işin uygun olan tarafı değil. Şimdi başka bir şey daha. Düşmandan medet ummak, İşte bu Ermeni lobisi Amerika'daki, İsrail'deki, Avrupa'nın efendim Almanya'da, Polonya'da ve başta Fransa olmak üzere Ermeni lobisi ve diasporası yıllarca Türkiye aleyhine, Azerbaycan aleyhine çalıştı. Dolayısıyla dünya yeniden şekillenirken Azerbaycan'ımızın bu zaferi ve başarısı tarihte unutulmayacak bir başarıdır. Yalnız ben iddia ediyorum ve tekrar ediyorum. Sakın ola ki rehavete kapılmayalım. Sakın ola ki bunlarından dost olur zannetmeyelim. Sakın ola ki Ermenistan bize şunu verir. Ermenistan dediğiniz ülke şu anda bizim mabetlerimizi, bakın geçen Sayın Cumhurbaşkanımız İlham Aliyev bizzat arazide gösterdi. Tüylerimiz diken diken oldu. Mabetlerimizi, bakın orada 550 tane kütüphanemizi, sinagogları, efendim camileri yok etti. Bunlardan dost olur mu bize? Asla böyle bir şeye, böyle bir rehavete kapılmayalım. Yeniden. Biz bu mayınları ve araziyi 2 senede temizleriz. Buna göre çeşitli teknolojilerimiz var. Dünyada yenilikler var. Bunları kardeşlerimizle paylaşabiliriz. Oturur sohbet ederiz. Yani bizim hiçbir beklentimiz yok. Hani biz, ben 64 yaşındayım. Emekli askerim. Ununu elemiş, eleğini asmış bir kardeşinizim. Sadece ne yapıyoruz? Kitap yazıyoruz, konferans veriyoruz. Sizin gibi değerli kardeşlerimiz çağırdığı zaman televizyonlarda anlatıyoruz. Şunu söyleyelim, dünyada bu mayını temizleyecek teknolojilerin çok yenileri var. Yani dolayısıyla Bey, bunlar... Ümit edirik ki siz bu proseslerde iştirak edebilirsiniz. Biz size çok teşekkür ederiz. Hem teşebbüslerine göre, hem bugünkü efirde çıkışınıza göre biz artık verilişimizi yekunlaştırmak üzereyiz. Ve ben sonunda bir iki tamaşaçımızın şehri var idi, onu da okumak istedim. Elə Türkiye'den olan bizim tamaşaçılarımızdan biri Kara Koç yazır ki, Qarabağ artık öz azadlığına kovuşub artık ve minaları temizlemek prosesi de bir şekilde biter. Diğer taraf Ramil Tağızadə yazır ki, minaların xəritəsi kapitulyasiya aktı imzalanan gün verilməliydi. Artıq gecdir. Bizə demək olar ki, heç lazım da deyil. Ermənistan heç vaxt düzgün mina xəritəsi verə bilməz. Və elə bu şərhlərlə də biz verilişimizi yekunlaşdırmaq istəyirik. Həm sizə təşəkkür edirik, Əhməd bəy, həm İlxan bəy, eyni zamanda Turqay bəy. Siz də çox sağ olun ki, efirimizdə iştirak etdiniz, dəvətimizi qəbul etdiniz. Sizin fikirləriniz bizim üçün çox dəyərli idi. Sağ olun. Təşəkkür edirik. Çox sağ olun və tamaşaçıların diqqətinə çatdıraq ki, birbaşa bağlantıda mina mütəxəssisi strateq Ahmet Zengin, siyasi şərhçi İlxan Şükürlü və beynəlxalq hüquq üzrə ekspert Turqay Hüseynov var idi. Biz Ermənistanın Azərbaycana təhvil verməli olduğu mina xəritələrindən, minalanmış ərazilərin xəritələrindən danışırdıq və hər bir qonaq ekspert öz dəyərli fikirlərini səsləndirdi. Burada verilişimizi yekunlaşdırırıq. Növbəti həftə 13-cü saatda daha başqa aktual bir mövzu ilə sizin qarşınızda olacağıq. Görüşənədək.